Bura! Gələcəkdə bəzi, belə deyim də, böyük işlər görməyi qarşıda məqsəd qoyan, bu səhnələri fəth eləmək istəyən Namiqi dəvət etmək istəyirəm. Bəli, əziz dostlar, bugün artıq ilk həftənin iştirakçıları liftlə bura gələcəklər və bu onların səhnəmizdə yüksəlişinə gətirib çıxardacaq. İlk iştirakçımız Namiqdir. Namiq həm də Spacevin əməkdaşıdır. Yaxşı təəssürat bağışlamış, indi görək. Bu ilk hazırlıq həftəsinin Namiqə bir xeyri olub ya yox. Xoş gəlmişsən Namiq. Xoş gəldik. Namiq, bu sənin ilk həftəndir. Koçla hazırlaşdın. Nə hiss elədin? Hər şey çox maraqlı idi, zövqlü idi. Fikirlər maraqlı idi həqiqətən koçumun, belə deyim. Təşəkkür edirəm buradan Ödül bəyə. Mənə maraqlı olan nədir? İlk növbədə onu fikirləşirəm ki, aranızda kontakt yarandı ya yox? Ülvünə? Yox, Əlbəylə. Ülvünə çox gözəl yarandı, təşəkkür edirəm. Onu yarada bildik. Öz fikirlərini mənə ötürə bildi və mən də götürə bildim bacardığım qədər. İnşallah ki, gələn əftələri daha çox götürərəm. Namiqi göndəririk səhnəyə. Elə mən özüm də səhnəyə keçirəm. Uğurlar sənə, Namiq. Təşəkkür edirəm, sağ ol. Bəli, Namiq səhnəyə hazırlaşır. Mən də gedim öz mərkəzə. Hər vaxtınız xeyir olsun, adım Namiqdir, mənim 30 yaşım var. Adımın mənası əslində mənim 30 yaşıma qədər heç də maraqlı deyildi. Amma sonra axtardım, araşdırdım, axı 30-dan sonraki görüm mənim adımın mənası nədir. Gördüm ki, mənim adımın mənası yaxşı yazmaq deməkdir. Amma mən bir qəpili yazıram, yəni yaxşı yaza bilmirəm. Amma mənim qonşum var, Namiq, mənim adaşımdır. İnan ki, o elə yazır ki, məhəllədə bir dənə adam qalmır, hamısı girir içəri. Mən pis vərdişim barədə sizə danışmaq istəyirəm. Mən pis vərdişim ona ibarətdir ki, mən gördüyüm hər şeyi barmaqlayıram. Yox, yaxşı mənada barmaqlayıram. Hara gedirəmsə, sökürəm, dağıdıram, neynirəm. Ona görə də anam mənə ümumiyyətlə evdən barədə çıxmaq istəmir. Məsələn, bir gün mən xalam gələ gedirəm, mənim xala oğlumun saçları buruqdur. Mən də ona zarafatlaşmaq üçün cibimdə həmişə kibrit aparam. Atıram başına, ilişib qalır, bildiyin, yəni tikanlı məftildir, yolka. Yox, Ülvi bəyə aid eləmirəm, yox, amma biraz oxşuyur. Hə, bir gündə dedim ki, yox, buna adrenalin qatmaq lazımdır, belə olmaz. Kibriti yandırdım, əslində düz ateşə heç vaxt atabilmirəm. Bu dəfə atdım, düz gəldi, saçın ortasına düşdü. Düzdür, saç yandı, söndürdü, düzəldi. Elə bil ki, saçın forması elə vəzifə düşdü ki, elə bir sahə plana düşüb, ortası dağılıb, qıraqları qalıb. Hə, amma ondan sonra mən xalam gilinə çox üz-üzə gəlmirəm, sağ olsunlar, məni başdan ayağa mən yad edirlər, yaxşı sözlər edirlər, ona görə də çalışdığım qədər olanı üz-üzə gəlmirəm. Və buna görə də anam heç vaxt mənimlə kirə gedmək istəmir, deyir, Namiq ümumiyyətlə evdən bayrə çıxmasın. Bir gün buna bənzər bir hadisə oldu, atam gəldi ki, Namiq, mənim əskər yoldaşım var idi, o vaxt nömrələrimizi götürmüşdü, indi nömrəni itirmiş idi, nömrəni tapa bilmirəm. İndi sosial şəbəkələr var, artıq inkişaf eləmişsiniz də, indi gənclər daha yaxşı bilir, biz yaşlıların başı çıxmır internetdən. Bir axtarasan, bəlkə tapasan, dedi, mən əlbəttə axtarıb taparam, Facebook deyən bir yer var, orada 100% tapacam. Atamdan götürdüm telefonu, girdim axtarış yerinə ki, axtarım. Görürəm ki, axtarış indi atam daha kimləri axtarmayıb. Atam orada nələri axtarmayıb. Bir sözlə, atam əskər yoldaşından başqa hər şey axtarıb. Qadın az, ehtiras az, o az, mənim sən az, balam az, bunları keçdim. Sonda bir dənə yer atam axtarışa verib, göyxət.com. Dedim, ata, başa düşdüm onları, amma göyxətdə nə axtarırdın? Atam da gülə-gülə qayıtdı ki, əskər yoldaşımı axtarırdım. Dedim, nə oldu? Tapdın. Atam qayıtdı ki, yaxşı da, söhbəti bağlı geçsin. Elə bil ki, atam almanlarla dost olubdu vaxtı ikən. Dedi ki, yaxşı da, söhbəti bağlı əskər yoldaşımı axtarır. Dedim, yaxşı. Girdim Facebooka, dedim, yaxşı, əskər yoldaşımın adı nədir? Dedi, Yüzbaşıyev Qəbidullah. Bir ada baxdım, bir atıma baxdım. Dedim, onsuz da Allah sənə kömək olub da bağda itirməkdə. Bunu yenidən niyə axtarırsan ki? Niyə axtarırsan bunu? Neysə, atam dedi ki, axtar da. Neysə, axtarışa verdim, Yüzbaşıyev Qəbidullah. İnan, onun başı çıxdı, bunun başı çıxdı, Qəbidullahın başı. Yüzbaşı çıxmadı.
Atıyordum ki, artık çıxmır da. Dedi, sən onun sonuna hı əlavə eləmişsən? Dedim, hə, eləmişəm. Dedi ki, yaxşı, bir dənə hı da əlavə elə. Elədim hı, doğrudan da Qəbidullah çıxdı. Bir dənə ad çıxdı. Doğrudan da bu ölkədə bir dənə Qəbidullah var. O da mənim atamın dostu. Neyse, nömrəsini götürdüm. Atam başladı Qəbidullahın danışmağa və məsələ elə yeri gəlib çatdı ki, biz onları qonaq gedirik. Anam qayıtdı ki, Namiq getməyəcək, Namiq getməyəcək, Namiq getməyəcək. Neyse, anamı razı saldıq, mən də gedirəm. Anam dedi ki, gedirsən bir şərtlə. Əgər sən ora getsən, stola əlvi uzatsan, əlvi qıraram. Danışsan, dilvi qıraram, dilvi kəsərəm, nəmin yanından tərpənsən, oravı qıraram, bura qıraram. Mən belə başa düşdüm ki, bu mənim gedəcəyim yerin adı belə olacaq da, bu uşaq getdi və bir daha geri qayıtmadı. Hə, bu uşaq bir daha geri qayıtmadı. Dedim, olsun, mən buna da razıyam. Və biz onları qonaq getdik, xoş gəlmişsiniz, girdiyi qapıdan içəri. Namiq artıq qapıdan içəri girməyinə, servantda bir qəşin suveniri var, gözü tutub onu. Və barmaq başlayır oynamağa. Anam qayıtdı ki, Namiq. Anam uşaq qabırğamı dağıdır. Namiq, Namiq. Elə bir ki, bir anlıq nə oldu? Mən oldum DJ aparatı, anam oldu DJ, başladı DJ üstündə işləməyə. Namiq, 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 Namiq. Dedim, mama, qutar da, qutar. Partini qutar, ateş və şanlığı qutar. Heç nə eləmirəm, sakit oturmuşam, baxıram. Arvat da qayıtdı ki, eləmədi. Uşaq bizə gəlib, qoy baxsın da, qarışma. Anam dedi ki, eyb yox, mən sizə sonra deyərəm. Elə anamın başı qaçdı söhbətə. Barmaq dinç deyəmir axı. Barmaq özü məni fırlatdı, apardı diz ora. Getdim servantın yanına, elə barmağımı qaldırıb onu barmaqladım ki, orada bütün qablar qırıldı, hamısı düşdü aşağı, dadang. Anam eşinəmədi, anam bir dənə üzün çöndərdi ki, Namiq. Anam bir dənə yuxarıdan aşağı mənə baxdı, elə bil ki, mən mişənəm. Ateş açmağı yer axtarır. Bir dənə yuxarıdan aşağı baxdı, bir dənə də aşağıdan yuxarı süzdü məni, oca anam bilir ki, hardan ateş açmaq lazımdır. Mən oca onu gözündən oxudum. Qol getdi, qıç getdi, qulaq getdi, əl getdi. Neysə, bir sözlə mən artıq, yəni ki, hazıram. Anam başladı ki, bu uşaq maldır, bu uşaq eşşəkdir, bu uşaq alınmır da, bu at balaxamdır, at balaxam. Anam bu sözü deyəndə bu evdə bir anlıq sükut yarandı. Elə bil ki, mafiya oyunu gedir, hamı bir-birinə baxır ki, mafiya kimdir. Anam qayıtdı ki, hə, bu söhüş deyil, bu bizim tərəfdə gəzə bilməyənlərə deyirlər ki, yəni gəzə bilmirdi, at balaxamdır, at balaxam. Bu anda atamın əsker yoldaşı gördü ki, vəziyyət yaxşı deyil, özü girdi söhbətə, qayıtdı yoldaşına ki, Bala xanım, ged oradakı zibilləri, şişələri yığışdır, uşağın ayağına batacaq. Anam da qayıtdı ki, indi göz söhbəti şirinləşdirmək istəyir. Adı Bala xanımdır, deyir hə, deyir hə, yaxşı ki, at deyil, hə. Və anam gördü ki, heç kim gülmür, atam qayıtdı ki, ay qız, neyiniyirsən? Əslində, bu məsələnin ardını danışmaq istəyirəm. Qorxuram ki, anam mən bir də söksə yığa bilməzdi. Ona görə də məsələni burada saxlamaq istəyirəm. Təşəkkür eləyirəm. Bravo. Bəli, Namiqi indi puzzle-lara burada söküb yığmaq vaxtıdır. Əzəl, Ülvəsəni, sən istədiyi verə bildin Namiq səncə? Əslində, təbrik eləyirəm. İlk çıxışıdır. Bir dənə Namiq alışıq ya. Əslində, Namiqlə bizim danışdığımız, məşq elədiyimizin 30%-ini gördüm. Çünki həqiqətən bizim orada yığdığımız zarafatlar var idi ki, Namiqdə problem olaraq nədir, özü nə demişəm, zarafatın üstündən keçir. Bizim orada haradasa bir 7 dənə nöqtəmiz var idi ki, mən gözləyirdim ki, burada bir dənə belə bir şey gedəcək. Sadəcə o zarafatların üstündən keçdi, hələ keçirdiyi zarafatlar da biz gözlədiyimizdən zəif keçdi. Və ikinci, mən o, yəni, dostlarımız deməmişdən qabaq özüm deyirəm ki, sonra bir başqa cür qarşılanmasın. Namiqdə bir şey var ki, mənim ən bəyənmədiyim bir şeydir, onun üstündə hələ də işləyirik, zarafatı oynamaq. Zarafatı zorla belə oynayıb keçirmək lazımdır. O gülməlidirsə, gülməli olacaq. Onu danışmaq lazımdır. Dediyimiz nöqtələr var idi, neçəsini üstündə vurmadın. Amma danışdıqlarımız var idi ki, gördüyün zalda onları qəbul elədi. Deməli, bunların üstündə işləmək lazımdır. Sən, misal üçün, bizim hazırladığımızın 30%-ini göstərdim. Əslində, mənə çox xoşuma gəlir Namiqin danışmağı. Bunu müəllim... Fərqlidir, əslində bu... Müəllimlə o özlərin münasibəti özləri bilə, ona qarışmayacaq. Mən heç nədə artıq orada deməyəcəm. Amma mənə çox xoşuma gəlir onun enerjisi, danışmağı. Gələcəkdə yaxşı üzərində işləsəm, məncə bir dənə də Ülvəsənlimiz ola bilər. Ola bilər. Çünki mən sənə bir dənə düzün deyim. Bizim stand-upçıların arasında mən ən çox sevdiyim Ülvəsənlidir. Yəni, mən bunu etiraf eləm, deyirəm.
Yox, doğrudan, zarafatsız deyirəm, abi səmimi deyirəm. Mən onu özüm azərkeşli eləyirəm, bayat eləyirəm. Yəni ki, yerimizi bildim. Amma Namik, büyünlərim, o enerji var səndə, o sürət var səndə, sadəcə o düz deyir. Tapdalayıb keçirsən bəzi məqamlarda, amma bəzi məqamlarda hiss eləyirsən. Məncə o da vaxtla düzələr, yox, tamam. Məncə, mənim... Əslində, sizlərə baxanda görsən ki, sizdə də vaxtla heç də düzəlmədi, ona görə... Buyur Elin bəy. Səməndənin sözünə qüvvət verir, mən də stand-up-da ən çox bəyəndiyim adam Əli bəydir. Gəncdən, xoşu gəldi. Çünki elə insanlar var ki, stand-up-dan başa çıxmır. Biz tələbə baxdıq, mən stand-up danışanımda Ölüb oturub mənə baxırdı. Bəli, çünki başqa adam yox idi baxmağa. Bir söz deyəlim, mən əsləsizsə deyim də. Çox üzr istəyirəm, həqiqətən. Çox adam bilmir, biz Əli bəylə bir yerdə oxumuşuq və mən ilk dəfə stand-up-ı Əli bəydən öyrənmişəm. Gəlin, belə deyim, dostlar. Bu boyda Azərbaycanda bunları benim tərbiyən adam yoxdur ki, bunlar başlayırlar özlərinə. Neyiniyə? Qar nə, qarın belə söhbətlər abi. Namiqin yeganə üstünlüyü budur və hətta bu üstünlüyü də uzun müddət istifadə edə bilər. O, bir saat danışsa, zarafat eləməsə, adam qulaq asmaq istəyir. Düz. Yorulmur adam. Namiq adı ümumiyyətcə bizdə Azərbaycanda elə bir addır ki, Namiq adında... Yazan deməkdir, o dedi də özü belə. Az qala, hər peşədə insan var bizdə, az qalır. Namiq Qaraçıxırlı başda olmaqla. Və yeni bir stand-up... Meyxanada ki, hər bir şey ki. Mənası da var onun. Namiq Qafarzadə, yox, Nadir. Namiq Qafarzadə! Hətta güləşçimiz də var, futbolistimiz də var. İndi stand-upçımız ola bilər. Namiq, danışıq tərzin çox yaxşıdır. Amma zarafat... Sənin zarafatın haradadırsa, ora gəl.